Bəli, əziz tamaşaçılar, bugün bir daha nəzərinizə çatdıraq ki, iyulun 12-sidir və iyulun 12-si Ümumdünya Fotoqraflar Günüdür və fotoqrafiya günüdür və bizim qonağımız təbii ki, fotoqrafiya sahəsində çalışan, eyni zamanda fotoqraflarla işləyən bir kəs olmalıydı və Azərbaycan Fotoqraflar Birliyinin sədri Mir Naib Həsənoğlu bizim yanımızdadır, bizim qonağımızdır. Biz istərdik ki, ona suallarımızı ünvanlayaq. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Azərbaycan Fotoqraflar Birliyi bilirik ki, fotoqraflarla iş sahəsində xeyli işlər görür və fotoqrafların yetişməsində, eyni zamanda onların işlərinin təqdimatında kifayət qədər rolu var. İstərdik ki, bir qədər elə öz fəaliyyət sahənizdən danışasınız. Gəlin, mən əvvəlcə salamlayayım sizi. Buyurun. Məni belə bir bugün də bura dəvət elədiyiniz üçün və ümumiyyətlə bugünün bir bəlcə tarixçəsində mən danışmaq istəyərdim. Demək ki, 1826-cı ildə 12-si iyulda Nepsin Fransada ilk fotonu alıb, yəni çəkə bilib və bu fotonu çəkmək üçün 8 saat vaxt lazım olub. 8 saati biz belə götürəndə yalnız çəkiliş anına bir kadr quraşdırılıb, 8 saat fotoqraf gözləyib və 8 saatdan sonra öz emalatxanasının pəncərəsindən damların şəkili olubdur. Görmüşsən o şəkili? Bu şəkil məşhur şəkildir və 8 saat. Bunu təsəvvür edirsiniz, 8 saat deyiləndə bir fotonu çəkmək üçün sərf olunan vaxtda. İndi isə artıq saniyənin 100.000-də biri qədər an. Qısa, biz saniyə deyirsə, əgər saniyə görün 100.000-də birə bölünüb, hansısa bir güllərin söz gəlişi tüfəngin lülləsindən çıxdığı anı çəkmək mümkündür fotoqrafiyadan. Görün, texnika nə qədər inkişaf edib və bir şey də deyim ki, bütün dünya bu saat böyük bir fotoqrafiya coşqusu yaşayır. Gündəlik həyatında, gündəlik hamımızın ətrafında bizi fotoqrafiya həyat edir. Bu da ki, texnologiyanın inkişafından irəl gəlir. Artıq 8 saatlıq bir dövrdən biz artıq səhər əlimizi atıb, mobil telefonumuzu götürüb foto çəkirik. Bəli, bəli. Foto çəkirik və sizin təqdim etdiyiniz şəkilləri də biz tamaşaçılarımıza təqdim edirik sizin söhbətinizlə bərabər. 1861-ci ildən isə artıq Azərbaycana doğru irəlləməyə başladı fotoqrafiya. Bəli, 1861-ci ildə ilk foto Azərbaycanda çəkilib. Bu, rusiyalı topoqraf Uliski tərəfindən çəkilmiş bir fotodur və Bakını, Bakı buxtasının bir görüntüsü olubdur və sonra Fatma ayını çəkib. Müəyyən bir neçə fotolar var ki, bizim əlimizdə və bu... Mişonla hər şey dəyişir. Və tarix, yeni bir tarix başlanıb və bu tarix belə bir öz üstünlüyünü verir ki, sənədli fotoqrafiyadır və hər hansı bir fotoqrafiyanı təqdim edəndə insanlar ona heç bir şərh vermirlər və fotoqrafiyanın dünyada bir dili var, fotoqrafiya dili və heç bir fotoqrafiya heç kim izahat vermir. Tamaşaçı... İnanın ki, elədir, xarici gedəndə ümumiyyət məlum, belə isə foto-foto, hamı boşa düşür, məsəl üçün də şəkil çəkmək üçün müraciət edəndə, bəli. Və hamı çəkdiyi fotonu milliyyətindən, dindən asılı olmayaraq əgər çəkilibsə, hamı o şəkilə baxır. Əgər o şəkil foto yaşamağa qadirdirsə, o foto demək olar ki, uzun ömürlər yaşayır. Hətta danışan fotolar var. Danışan fotolar yaşamağa qadir olur hər zaman. Bu, bilirsiniz, biraz fotoqrafiya haqqında daimi təsəvvürlər biraz dəyişir və hər bir kəsin öz dünya görünüşünə görə fotoqrafiya öz münasibəti var. Və fotoqrafiya münasibəti, kim bəsit baxır fotoqrafiyaya, kimi fotoqrafiyanı çox yüksək görür və bayaq dediyim kimi fotoqrafiya coşqusu elə bir həddə gəlib çatıb ki, artıq Azərbaycan fotoqrafların içində həvəskar fotoqrafların böyük bir ordusu yaranıb və deyim ki, təxmini hesablanana görə Azərbaycanda yoxdur, yalnız Bakıda 50 min yaxın insan aktiv fotoqrafiyanın peşəkar və həvəskar kimi məşğul olur. Bu, böyük bir kütləyə bir sənətin bir formasına çevrilib və regionlarda da, rayonlarda da demək olar ki, insanlar artıq fotoqrafiya marağı, həvəsi artıb və demək olar ki, fotoqrafiya bizim həyatımızın daha çox ayrılmayan, bizi hər gün müşahidə edən bir sənət növünə çevrilir. Bəs Azərbaycan Fotoqraflar Birliyinin sədri olaraq sizə belə bir sual verək ki, dediyiniz kimi peşəkar və qeyri-peşəkar 50 minə yaxın fotoqraf varsa... Bakıda. Yalnız Bakıda. Bu birliyimizin, Fotoqraflar Birliyinin nə qədər üzvü var? Bilirsiniz... Və ona üzv olmaq üçün nələr tələb olunur, Mirna Məlim? Çünki bizi bir çox... fotoqraflarda izləyə bilərlər və elə olur ki, mövzular qoyuruq, sonra bizə müraciət edirlər ki, siz belə bir sual veririz, biz hara müraciət edək o üzv olmaq üçün. Yəni, bax, bu barədə ətraflı bir dəz məlumat edək. Mən qısaca Azərbaycan Fotoqraflar Birliyinin yaranma tarixini deyirəm ki, bu yaranma tarixi Azərbaycanda
1998-ci il 20 noyabrda rəsmən qeyd etdi. Rəsmən qeyd etdi. Amma 90-cı ildən artıq biz artıq 94-cü ildən biz qeyri-rəsmi olaraq Rafael Qəmbərovun emalxanasında toplaşırdıq, müzakirələr aparırdıq, çay içirdik, birdən mübahisələrimiz olurdu, küsüşürdük və yenidən bir də barışırdıq. Ona görə ki, bizi barışdıran bir sənət vardı, fotoqrafiya. Azərbaycan Fotoqrafları Birliyinin üzvü 150 nəfərdir bu saat. Niyə görə? Ona görə ki, bu təşkilata qəbul olanda sənin qarşına müəyyən tələblər qoyulur. Və insanlar müəyyən bir tələbləri heç nədən öz boyuna götürmək. Müəyyən tələblər deyiləndə nələr nəzərdə tutulur? Bilirsiniz, ümumiyyətlə fotoqrafiya gəlib bu Fotoqrafları Birliyinin üzvü olmaq, bu könüllü əsasındadır, bu ictimai birlikdir və sənə hansısa bir tapşırıqlar verilə bilər, bu ictimai bir iş aparmalısan və bunu çox insanlar məşğul olmaq istəmir. Niyə görə? Ona görə ki, fotoqrafların özü, o deyirlər, tək o volk, tək yalqızaqlar kimi. Bunlar sevirlər, tək olsunlar, bunların öz egoları var, özlərinin sadı var. Bir qədər yaradıcı insanlarda da egoları yüksək olur. Bu fotoqraflarda indi mənə daha yaxın deyəm, mən daha çox tək onların egosunu görürüm. Amma yenə deyirəm, bizim qarşıya qoyduğumuz məqsəd Azərbaycanda fotoqrafiyanın inkişafını təbliğ etmək, fotoqrafiyanın tarixini araşdırmaq Azərbaycanda. Təəssüflər olsun ki, bugünə kimi Azərbaycanda hələ bu mövzuda heç bir əsər yazılmayıb, heç bir kitab çıxmayıb ki, və bu məlumatları biz toplayırıq və bizim fotoqrafiya tarixinin böyük ağ ləkələri var. Yavaş-yavaş biz o ləkələri silməyə başlamışıq və bilirik ki, bu dövrdə flankəslər olub fotoqrafiyada, kimlər olub, kimlər olub. Və sözümü gətirirəm sizin bayaqki Azərbaycan Fotoqraflar Birliyinin üzv olmağına. Bizim saytımız var, Fotoqrafer Az. Orada Azərbaycan Fotoqraflar Birliyinin nizamnaməsi var və qəbul qaydası var. Demək olar ki, hər bir kəs artıq internet əsridir bu, belədir ki. Sadəcə bir dəfə yazmaqla Azərbaycan Fotoqraflar Birliyi qəbul qaydası yazanda həmin qəbul qaydaları onun qarşısına çıxır. Müdəmir, peşəkarlara üstünlük verirsiniz, yoxsa yəqin ki, peşəkar insanları da əkək? Yox, bilirsiniz, Azərbaycan Fotoqraflar Birliyinin üzvləri arasında peşəkarlar da var, həvəskarlar da var və mən sizə bir şey deyim ki, Azərbaycan Fotoqraflar Birliyinin üzvləri arasında çox məşhur həkimlərimiz var. Çox dövlət qulluğunda işləyən çox vəzifəcə böyük müəyyən postlar tutmuş insanlar var. Bunlar həvəskar fotoqrafdır və bunlar öz həyatlarının bir hissəsini fotoqrafiya sərf edirlər və bunlar, necə deyərlər, bir həzz alırlar və öz göstərmək istədiklərini insanlara göstərirlər. Və bunun müqabilində demək olmaz ki, bu qədər 50 minin qarşısında 150 nəfər azdır birliyiniz olmağa. Bu müəyyən burada da... Siz ələkdən keçirirsiniz, hər halda. Ələkdən keçirmək müəyyən qaydalar var. Ona görə bu biraz başqa cürdür. Və bir şey deyim ki, başqa fotoqrafiyla məşğul olan qeyri-rəsmi qurumlar yaranıbdır. Bu da çox sevindiricidir ki, bizim biraz o yükümüzü onlar da yüngülləşdirir və demək olar ki, biz bundan sevinirik. Minami müəllim, mən belə bir söz deyim ki, Minami müəllimlə tanışdığım 90-cı illər hadisələrindən sonra başladı. Mən onun əsərlərini tanıyırdım və çox sevindim ki, bizim çox dəyərli aktörümüz, əməkdar artistimiz İlqar Cahangirin vasitəsilə biz Minami müəllimlə daha yaxından tanış olduq. Və Minami müəllim bizim tamaşamız var idi, Oliver Twist, mən də onun ikinci rejissorudum. Və Minami müəllimin həmin tamaşanı tarixə həkk etməsi doğrudan da çox qəribədir. Əfsanə, mən deyim sizə, əgər bir insan öz işinə, peşəsinə sevərəkdən, ürəkdən yanaşırsa, məhz Minami müəllimi görmək lazım idi. Çünki Minami müəllim xüsusi olaraq məkanını gəldi seçdi. Məkanın seçəndən sonra ətrafında, yəni iki kreslo, o tərəf iki kreslo bu tərəfin boş olmağını bizə söylədi. Və biz bütün şəraiti yaratdıq onun üçün. Minami müəllim, biz sizə sonsuz təşəkkürlər bildiririk. Və bugün biz çox da geniş söhbət eləyə bilməsək də, amma bugün ümumdünya fotoqrafiya günüdür deyə biz istədik ki, bu günümüzün ilk qonağı siz olasınız və bu günümüzü də, bu fotoqrafiya gününü də sizinlə başlayaq. Çünki sizin xidmətləriniz hədsiz dərəcədə çoxdur. Əgər sizin yaradıcılığınıza nəzər yetirsək, dünyanın bir çox ölkələrində o qədər sərgilərdə, o qədər mükafatlar qazanmışsınız və biz fotoqraflarla söhbət edəndə deyirlər ki, biz Fotoqraflar Birliyinin üzvü, amma Mirnay müəllim çox bir balaca diqqətçildir və çalışırlar ki, daha peşəkarca yanaşsınlar. Biz buna görə sizə təşəkkür edirəm.
təşəkkür bildirdi ki, bizim fotoqraf və fotoqrafiya ilə məşğul olmaq istəyən gənc fotoqrafçıların doğrudan da məsuliyyəti böyüyür. Ümumiyyətlə, sizin adınız gələndə. Çox sağ olun deyirik. Doğrudan da Azərbaycan fotoqrafiyasına söz düşəndə Əmir Naib Həsənoğlunun adını çəkməmək günahdır. Ona görə biz sizi studiyamızda görməkdən çox şad olduq. Çox sağ olun, təşəkkür edirik. Bugün sizin bayramınızdır. Təbrik edirik sizi. Sağ olun. Və son olaraq da istərdik ürək sözlərinizi deyin və biz də bu bayram münasibətlə sizə bir musiqi də ərmağan edək. Və mən sözümün yekununda hər bir şəxsi fotoqrafiya günü münasibətlə təbrik edirəm. Ona görə ki, hər bir kəsin özü üçün doğma olan öz ailə albomunda, şəxs albomunda fotosu var. Və o fotolar o insan üçün demək olar ki, həyatda ən qiymətli şeylərdən biri hesab olunur. Nəyə görə ki, hər bir kəs öz uşaqlığının fotosunu saxlayır. Hər bir kəs öz gəncliyinin, öz həyatında vacib ona əziz olan insanların fotosunu saxlayır. Demək, bu bir qiymətli bir adi kağız parçası deyil. Sərvətdir. Bu bir mənəvi zövq alan və o mənəvi maddi bir varlıqdır və bu insanlar üçün daim onun həyatının bir arzularının, keçmişinin bir xatirələr dolu bir, necə deyərlər, bir yaddaş kitabçasıdır və hər bir kəs həyatında müəyyən bir dövrlərdə o kitabçanı mütəmadi olaraq sərfəliyir və fotoqrafiyadan zövq alır. Və mən sizin hamızı fotoqrafiyla belə yaxın olan tamaşaçıları və sizi də təbrik edirəm ki, bu sənətə bir dəfə belə diqqətlə siz yanaşırsınız və tamaşaçılardır ki, ailə albomlarınızda qoysun, sevindirici fotolarınız daha çox olsun ki, siz onu daha çox sevinçli günlərinizin yadigarı kimi həmin fotoları saxlayasınız. Bəli, bizim ailə albomumuzda maraqlı şəkillər var, amma deyim sizə ki, Azərbaycan tarixində də əgər albomumuzu 90-cı illərdən bu yana varaqlasaq, Milan müəllimin də məhz Azərbaycan tarixinin də böyük fotoları var albomda. Buna görə sizə təşəkkür edirik. Ümumiyyətlə, Azərbaycan fotoqrafiyasından azca məlumatı olan insan Ümir Naib müəllimin yaradıcılığını bilir. Çox sağ olun, təşəkkür edirik. Və bugün Ümum Dünya Fotoqrafiya Günü olmaq ilə bağlı bütün fotoqraflarımızı başda Ümir Naib müəllim olmaqla təbrik edərək istərdik ki, Eleonora Mustafayevanı bu səhnəmizə dəvət edək və onun gözəl musiqisi ilə bir daha sizin bayramınızı təbrik edək və fotoqrafiya günü olduğundan mən də fürsətdən istifadə edib gözəl bir şəkil çəkəcəm. Dediniz, telefonla da şəkil çəkilir, ona görə də bir telefonla da şəkil çəkəcək. Amma Mir Naib müəllimin o fotonu bəyənəcəyinə o qədər izləmirəm. Mən bəyənəcəm, orada mən varam, dedim, bəyənəcəm. Çox gəzəl. Buyurun.